bir neçə il əvvəl müğənni Yusuf Mustafayevə xərçək diaqnozu qoyulub. Sənəti bu barədə Şua TV proqramda danışıb. Birdən-birə güclü ağrılarım başladı. Həkimə getdim. Müayinədən sonra dik üzümə dedi ki, sizin 12 barmaq bağırsağınızda şiş var. Çox böyük həyəcan keçirdim. Səsim bəlkə də qəfil eşitdiyim o xəbərdən ağardı. Dostlarım İlxan Şirinov və Baloğlan Əşrafov mənə mənəvi dəstək oldular. Baloğlan mənə dediyi 3-4 sözdən sonra dedim ki, mən yaşayacam. 2010-cu ildə xarici dövlətlərin birinə getdim. Əməliyyat olundum. Kişi kəsib götürdülər. Sağaldım.